Neçe müddət ananızdan ayrı qaldınız? Cəmi cümlədən son il yarımı. İl yarım. Son il yarımı. Və bu il yarım ərzində neçə dəfə ünsiyyətdə oldunuz, üz-üzə gəldiniz? İl yarım ərzində bircə dəfə. Üz-üzə gəldiniz? Üz-üzə gəldik. Və çox təəssüf, mən indi də o yadımdadır. İndinin özünə kimi də gözümün qabağındadır. O insanda o qədər nifrət dolu baxışlar gördüm ki. Mən sözünüzü düşünürdüm ki, biz neçə vaxtı bir-birimizi görmürük. Ondan öncə mən ona telefon zəngi də açmışdım. Dedim, bəlkə anadır da, yəni görsə, nə qədər də olsa, bəs deyilər axı. Balanı şirinliyindən yemək olmur, acılığından atmaq olmur. Mən dedim, bəlkə anadır da, yumuşalar, desə ürəyi, amma yox. O qədər mən onda nifrət dolu baxışlar gördüm ki. Və sonda, yəni mənim anam indi olmasın, nəvəsi ilə. Elə ən azından anam özü deyirdi ki, ondan nəfəs alan mənim qızımdan. Sonda ona da o qədər nifrət dolu baxışlarla... Görüşmədi hətta. Dedi ki, yox, sənidir ömrüm boyu bağışlamaram, nəyə? Nəyə bağışlamarsın? Nəyə? Çünki biz... Nələrisə bəzən həzm eləyə bilmədi. Ona görə də mən bəzən sosial verilişlərdə görəndə ki, analar çıxıb balalarını ya məhkəməyə verirlər, ya arasa polis idarələrinə verirlər. Deyirəm, ana, neyi bölüşdürə bilmirsən, başıma dönərəm. Neyi bölüşdürə bilmirsən, sonda anlayırsan ki, bu sənin balandır. Sən ona həyat verdiyin baladır. Mən bugünkü gündə qızımın özünə də deyirəm ki, qızım, bəzən baxıram ona, deyirəm, qızım, mən səni istədiyim qədər sən məni istəyə bilmərsən. Deyirəm mənə ki, niyə aymama elə deyirsən? Deyirəm, çünki sən mənim canımdan olmuşsan, qızım. Mən sənin canımdan yox. Bəli, bu sözü analar deyir. Nə zaman sən ana olarsan, sənin canından evlad olarsa, onda sən bəlkə də tam dərinliyinə dərk eləyərsən ki, əgər Allah mənə ömür qismət eləsən, və tərəziyə qoysan ki, ana ilə balaları özündə görəcəksən ki, sən anandan da çox balalar bunun üzərində əsirsən. Bu, dedim, qanundur, qızım. Amma ananın məni bu qədər nifrətlə qarşılamağı mən qəbullana bilmirdim ki, axı, mən də onun dünyaya gətirdiyi balasıyam. Bir cansız, onun canından cansız.